damət bu video müraciəti Ankaradan ünvanlayıram. Bu ünvanladığım video müraciəti Azərbaycan Respublikası Prezidenti İlham Əliyevə, Vitse Prezident Mehriban xanıma və digər dövlət məmurlarına ünvanlayıram. Artıq bu mənim sizə ona yaxın olan video müraciətimdir 2 il ərzində və əsas hesabla sizə ərizələr yazmışam, lakin heç bir müsbət nəticəsi əldə olunmayıb. Və mən bugün sizə etdiyim video müraciətlərə görə dövlət idarələrində öz etirazımı bildirdiyim üçün hüquq mühafizə orqanının bəzi əməkdaşları tərəfindən mənə dövlətə qarşı çıxan bir vətəndaş kimi adlandırılmışam və bununla da əlaqədar dövlətin qanununa zidd gedən vətəndaş kimi, xaricdə dövlətimiz adına ləkə gətirən bir vətəndaş kimi demək olar ki, təqdim olunmuşam çox yerlərdə və ən əsası da video müraciətimə şərh yazan bəzi insanlar da məni müxalifətçilər adlandırıblar. İndi mən üzümü tuturam həmin o hüquq mühafizə orqanlarına və müxalifətçi adlanan insanlara və haqqı haqqdan üstün tutana, ədalətsiz qanunu, ədalətli qanundan üstün tutan insanlara özümü tutub deyirəm. Əgər mən dövlətə qarşı çıxan olsaydım, müxalifətçi olsaydım, 5 ay bundan öncə mənə olunan haqsızlıqlara görə Tiflis şəhərində, Qars şəhərində və İstanbul şəhərində Heydərovun abidəsinin üstünə gül qoyub, oradan video müraciət vasitəsilə Prezident İlham Əliyevdən, Vitse Prezident Mehriban xanımdan və Leyla xanımdan, digər dövlət məmurlarından kömək istəməzdim. Və ən əsası dövlətə qarşı bir təxribat kimi hərəkətim olsaydı, başqa ölkələrin gedib səfirlərinə müraciət edib, dövlətimiz adına ləkə gətirmək niyyətimdə olsaydım, mən avqustun 6-sında dövlətin yenidən prezidentə, Mehriban xanıma, digər orqanlara ərizə ilə müraciət etdim və video müraciət vasitəsilə ABAR TV kanalında yayılıb həmin video müraciət, onlarda müraciət etdim ki, mənə icazə verin ki, mənə olan haqsızlığa görə ölkədə olan bütün səfirlərə yaxınlaşım, dərdimi danışım, hansı dövlət məni vətəndaşa qəbul etsə, oranın vətəndaşı olum. Və üçüncüsü isə artıq mən Türkiyədən video müraciətlər etmişəm, o da internet saytlərində yayılıb. Həmin video müraciətlərdə də mən Türkiyənin prezidenti Rəcəb Tayyib Ərdoğandan demək xahiş etmişəm ki, mənim səsimi qardaş dövlətin prezidenti, qardaş dediyin Azərbaycan prezidenti İlham Əliyev və vitse prezident Mehriban xanıma çatdırıqla ki, şirkətin rəhbəri və onlara arxa duran bu xain məmurlar etdiyi qanuna zidd əməllərə görə vətəndaşı dövlətə qarşı, prezidentə qarşı və vitse prezidentə qarşı qaldırmaq istəyirlər. Hörmətli prezident, mən bugün Türkiyədən sizə müraciət etməyimin səbəbi odur ki, səsimi sizə çatdırmaq istəyirəm. Əgər buradan da səsimi sizə dövlət orqanlarına çatdırmağa nail ola bilməsəm, digər başqa bir dövlətə gedib, orada Amerikanın səfirinə, İngiltərənin səfirinə, bir çox dövlətlərin səfirliklərinə, eləcə də beynəlxalq təşkilatlara bu şirkətin bütün cinayətlərini sübut edən sənədləri, səs yazılarını, video müraciətləri və onlara arxa duran o xain məmurlar, çirkin əməlləri ifşa edən bütün sənədləri orada təqdim edəcəm ki, bu beynəlxalq aləmdə mənim səsim yayılsın və bütün təşkilatların köməyi sayəsində səsim sizə çatdırılsın. Hörmətli prezident, son vaxtlar Azərbaycan televiziya kanallarında, demək olar ki, bütün televiziya kanallarında canlı efir vasitəsilə millət vəkilləri, yüksək rütbəli dövlət məmurları, hətta nazirlər və keçmiş baş nazir 10 milyon xalqa və bütün dünyada yaşayan Azərbaycan xalqına canlı efir vasitəsilə çatdırmışdılar ki, İlham Əliyev hakimiyyətə gəldikdən sonra Mehriban xanımla bir yapardığı siyasət nəticəsində Azərbaycan müstəqilliyi bir az da möhkəmlənmiş və demokratiya dünyada ən demokratik dövlətlərinin birinə çevrilmiş, demokratiya piqqətdə çatmışdır. Demək olar ki, bunlar həmişə İlham Əliyevdə Mehriban xanım da xalqın yanındadır, xalqın qaydasına qalır, onların səsini eşidir, problemlərini həll edir. Hüquq mühafizə orqanlarında, məhkəmə sistemində şəffaflıq var, hər şey qaydasındadır. İndi mən də razı, mən də müstəqil Azərbaycan Respublikasının, demokratik Azərbaycan Respublikasının bir vətəndaşı kimi sizdən müraciət edirəm və sizdən xahiş edirəm ki, bu vətəndaşın yanında olun, səsinə səs verin və mənim pozulmuş hüquqlarımın, tapdalanmış haqqımın bərqərar olunmasına mənə köməkli edin. Mənim bu həddə çatdıran tikinti şirkətinin qanuna zidd əməllərini və onlara arxa duran o məmurların qanuna zidd əməllərinin hüquqi qiymət verilməsinə göstəriş verin. Və mənim niyə görə bura gəlib çıxmışam, indi onu sizin nəzərinizə geniş surətdə çatdıracam, haqqımı pozan kimlərdir, onu da sizin nəzərinə çatdıracam və burada nəzərinizə də çatdırmamışam əvvəl yenə bir şeyi mən burada vurğulamaq istəyirəm ki, bir neçə gün öncə Azərbaycanda Türk dövlətlərinin zirvə toplantısına siz orada bütün Türk dövlətləri nəzərinə çatdırdınız ki, Qarabağda məscidləri dağdan dövlət heç bir müsəlman dövlətinin dostu ola bilməz. Həqiqətən deyək ki, elədir, bu bizim mənfur qonşulara, ermənilərə aiddir. Bunu mən niyə buradan çəkdim bu misalı ki? Çünki Azərbaycanın qatı düşmanı olan, ermənilərlə dostluq əlaqəsi olan,
etdiyi dələcilik əməllərinə görə əvvəllər 4 il məhkum həyatı yaşamış, indi də Azərbaycanda dələcilik edib, Azərbaycan konstitusiyasına zidd olaraq ikili vətəndaşı olan İspaniyada yaşayan Fərhad Abbasovun tikinti şirkəti Aslan İmtikanı rəhbəri Fərhad Abbasovun və onun etibarnamələrlə üzrə işin Azərbaycanda aparan Yahudi Cəmiyyətin sədr mabini Yevgen Antilus Bresenyan və Nəsim rayon prokurorluğu Salman Məmmədli tərəfindən dələcilik əməllərinə görə prokurorluq orqanlarına xaric olunmuş, indi isə Nəsimi bələdiyyəsində hüquqşünas işləyən Əli Mahmudovun qanuna zidd əməlləri və bunların qanuna zidd əməllərini həmişə ört-basdır edən, onlara arxa duran, onlara kömək edən, qanuna zidd əməllərinə görə onlara kömək edən, mən onu bu şirkətdən şikayət edən zaman məni mənəvi psixi təzyiqlərə məruz qoyan, hədə qorxu gələn, hətta ləkəlik belə tutdurmaqdan çəkinməyən, bütün bina sakinlərinə hədə qorxu gələn, mənəvi psixi təzyiqlərə məruz qoyan və dövlətin tətbiq etdiyi tarix şurasından 8 dəfə artıq kommunal Əli Mahmudov məndən tələb etdiyi zaman, mən ona etiraz edən zaman, mənim dediniz ola ki, şirkətin qanunsuz əməllərinə tabi olmağa məcbur edən və tətbiq edilən saxta akta adın soyadın yazıb imzasını atan, eləcə də Fərhadın qardaşı Rafiqin bina icrası direktor təyin olunacağı halda bina sakinlərinə 50-dən də artıq zülüm edəcəyini deyən, Fərhadın etdiyi çirkin əməllərə görə Azərbaycan dövləti onu Azərbaycana gətirə bilməcəyini, hətta Azərbaycana gətirmək gücü çatmayacağını deyən, məhkəmənin qərarını ayaq altına atan, prezidentin tikinti sektorunda imzaladığı tarixi fərmana belə hörmət etməyən ayaq altına atan mənim qonşum prezident aparatı hüquq mühafizə orqanlarının əməkdaşı Gülnar Rəsulova, Nəsim rayon prokuroru Salman Məmmədli, onun müstəntiqləri Ramiz müəllim, Asiman müəllim, Bakı şəhər prokurorluğunun əməkdaşları Azər Cəfərov, Mehman Qocayev, Tariyel Qurbanov, Xəyala xanım Əbülfət müəllim və eləcə də Korrupsiya qarşı mübarizə idarəsinin prokuroru Zamir Mahmudov və idarə rəisi Heydər müəllimin qanuncu dəmərlərinə görədir. Və onların etdiyi bu haqsızlığa görə mən 2 ildən çoxdur ki, sizə səsimi Azərbaycana çatdırmaq istəyirəm, çatdıra bilmirəm. Çəkiliş etdiyimə görə də, video müraciətlərlə sizə müraciət etdiyimə görə, yazdığım ərizələrə görə gedib idarələrdə haqqımı tələb edən zaman mənə hədə qorxular gəlir, mənəvi psixi təzyiqlərə məruz qoyurlar. Mən hətta etdiyim bu video müraciətlərə görə, haqq səsimi çıxartdığıma görə artıq Azərbaycanda da bir çox yerlərdə qınaq obyektinə çevrilmişəm. Psixi mənəvi təzyiqlərə məruz qalmışam, elə bunun da bariz nümunəsi olaraq 3 ildir işlədiyim zavoddan haqsız yerə işdən azad olundum. Bir çoxu hüquq mühafizə orqanları mənim etdiyim işlərə görə, necə müraciətlərə görə, yazdığım ərizələrə görə mənim həbs olunması ilə, hədələməsi ilə şahid olmuşam. Olsun, artıq heç bir şeydən də qorxum yoxdur. Mən də Azərbaycanda haqq sözün dediyinə görə, necə deyim, şiddətli cəzalara məruz qalan, şiddətli, necə deyim, o döyülənlər, şiddətli tərzdə döyülənlər, işgəncələrə məruz qalan, şərlənib, ləkələm tutularlan vətəndaşlardan da biri olum. Və mən bugün niyə bunu sizin nəzərinə çatdırıram ki, İlham Əliyevin, Mehriban xanım, ona görə sizin nəzərinə çatdırıram ki, baxın, sizin əyləşdiyiniz prezident iqamətgahında yüksək rütbə verdiyiniz Gülnar xanım, eləcə də Fuad Ələsgərov, Daxili İşlər Naziri Vilayət Eyvazov, Baş Prokuror Zakir Qaralov, Kamran Əliyev, sizinlə rəhbərliyiniz etdiyiniz qurumların əməkdaşlarının qanuna zidd əməllərinə görə mən artıq Türkiyədən gəlib sizə müraciət edirəm. Hətta bir nəfər də yaddan çıxartmışam, bu içində, bu işin içində qanuna zidd əməl edən biri də 20-ci polis bölməsinin tədqiqatçı Elnur Cəfərovdur. Və buna görə də ki, mən onların sizin məmurlara müraciət edirəm, sizin rəhbərliyiniz etdiyiniz qurumların, əməkdaşların qanuna zidd əməllərinə görə mən artıq gəlib Türkiyədən sizə müraciət edirəm. Və sonda da deyirəm, əgər etdiyim video müraciətin hər hansı bir cümləsində Azərbaycan Respublikasının qanunlarına zərrə qədər olsa ziddiyyət varsa, dediyim sözlərin birində zərrə qədər olsa yalan varsa, müstəqil və demokratik Azərbaycan Respublikasının qanunları qarşısına cavab verməyə hazıram. Və Azərbaycana qayıtdıqdan sonra mənim yenə deyirəm, həqiqətən deyilən kimisə prezident vitse-prezident və məmurlar xalqın qaydına qalırsa, onların səsinə səs verirsə, onların qanunsuz əməllərə hüquqi qiymət verirsə də, mənim də səsimə səs verin, məni qəbul edin və şirkətin bütün cinayətin sübut edilən sənədləri, örtbasdır olunan o qanunsuz işlərin bütün surətlərini, səs yazılarını, hətta demək olar ki, video müraciətləri hamısını sizə təqdim edim. Lazım olarsa, hüquq mühafizə orqanlarının əməkdaşı ilə bir
birgə onların digər cinayətləri sübut edən əməlləri də video çəkilişlə də sizin nəzərinizə çatdıra bilərəm. Çünki Əli Mahmudov həmişə deyirdi ki, bizim arxamızda güclü qüvvə durub, bizə heç kim bata bilməz və lazım olarsa rüşvət verib bu işi biz bağlayırıq. Demək indi ki, görünür ki, onların arxasına dönən güclü qüvvə Gülnar Rəsulova və bu prokurorluq əməkdaşlarıdır. Və yenə təkrar edirəm ki, bunların qanunsuz əməllərinə görə mən Azərbaycandan digərdən düşüb gəlmişəm Türkiyəyə və burada da yenə təkrar edirəm sözümü sizə çatdıra bilməsəm digər bir dövlətlərə gedib bütün beynəlxalq təşkilatlara müraciət edəcəm ki və onların sahəsində kütləvi informasiyanın sahəsində mənim səsim Azərbaycana çatsın və mənim səsimə səs verilsin.